Ayşe Nur, fonetika neden bəhsedir? Danışıq səslərdən. Səslər neçəcür olur? İkidir. Hansılardır? Samit səslər, sait səslər. Aha. Yaxşı, de görüm, ahəng qanunu nəyə deyilir? Qalın və ya incə zərflərin bir-birini izləməsinə ahəng qanunu deyilir. Bəs isim nəyə deyilir? İsim əşyanın adını bildirir. Hansı olaraq cavab verir? Kimlə hər əşyanın suallarına cavab verir. İsmin hansı xüsusiyyətləri var? İsmin ikidir. Hansı xüsusiyyətləri var? Konkret və müqərrər, ümumi və xüsusi, təşkil və cəmdəlik. Xüsusi isimlər, mətən şəhər adları, ölkə adları, çay adları. Yaxşı, bəs konkret isimlər nədir, mücərrəd isimlər nədir? Bunların fərqi nədədir? Konkret isimlər gözlə görə bilirik, məsələn, kitab. Kitab gözlə görə bilirik. Amma mücərrəd isimlər gözlə görə bilirik. Qısa, hayat, yoxdur. Yaxşı, aşağıda görüm, hansı nitq hissəsi əşyanın əlamətini və keyfiyyətini bildirir? Bəs hansı nitq hissəsi əşyanın miqdarını və sırasını bildirir? Say. Yaxşı, de görüm, sayda müəyyən miqdar sayı ilə qeyri-müəyyən miqdar sayın fərqi nədədir? Qeyri-müəyyən miqdar say, yəni təxmin deyil də. Dəqiq deyil. Dəqiq deyil. Aha. Amma müəyyən miqdar say dəqiqdir. Yaxşı, fəza fiqurlar hansılardır? Adlarını de. Xu, kuboid, konu, kürə, silindir, piramida, konu. Yaxşı, onlar haqqında məlumat ver. Ən kasıbı kürədir. Amma qardaşlar da, yəni pulları eyni olan kürmənin kuboidir. Amma qardaş demək ki, onlar qardaşlar. Niyə görə onlara qardaş deyirsən? Mən, çünki onlar bir... Məsələn, mənə kubun 600-ü varsa, kuboidin onu var. Məsələn, kubun 8-ci təbəsi var da, kuboidin onda var. Kubun 13-ü pili varsa, kuboidin dəhilə var. Yaxşı, hansı fəza fiqurunun üzlərinin sayı ilə təpə nöqtələrinin sayı bərabərdir? Mənim, piramida. Aha, piramidanın neçə tili var? 8. Ay, sağ ol, 8 tili var, yaxşı. Bəs silindirin nəyi var? Silindirin? Bəli. Yalnız 2... Ha. 100. Ay, sağ ol, sağ ol. Yaxşı, Ayşəm, de görüm, 2-yə bölünmə qaydası necədir? 2-yə bölünmə qaydası bütün cüzdə ədədlər 2-yə bölünür. Bəli, bəs 5-yə bölünmə qaydası necədir? 5-ə bölünmə qaydası ya 5, məsələn 277. 277-nin axırında ya 0 olmalıdır ya da 5 olmalıdır. Bəli, 5-ə bölünmə qaydasında ya sonu 0-dan qurtarmalıdır ya da 5 ilə bitməlidir. Bəs 3-ə bölünmə qaydası necədir? 3-ə bölünmə qaydası yəni ədədləri topluyuruq. Bəli, rəqəmləri topluyuruq, ədəddəki rəqəmləri. Bəs de görüm, 9-a bölünmə qaydası necədir? 9-a bölünmə qaydası cəmləyirik. Bəli, onun da rəqəmlərini cəmləyirik. 4-ə bölünmə qaydası nədir? 4-ə bölünmə qaydası, 4-ə bölünmə qaydası ya da onun axırı 2 dənə çıxmış olmalı, ya da ki, o rəqəmlərin axırına 2 dənə çıxmış olmalı. Bəs 10-a bölünmə qaydası necədir?